mi? Ailə dağıdılarmı? Uşaq başsız qala bilərmi? Niyə? Əfqan Sadıqov jurnalist olubdu, jurnalistdir, adam tənqid edibdi, adam yazıbdı, adam rejimin etdiklərini deyibdi, adam rejimin Əliyevin təyinatlarını tənqid edib, Əlin Ağıyevi tənqid edib, korrupsiyasından danışıb. Yəni siz çıxış yolunu öldürməkdə, həbsdə, dağıtmaqda, zorlamaqda, baş kəsməkdə mi görürsünüz? Budur mu çıxış yolu? Nə vaxtı qanun aile olacaq? Nə vaxtı qanun sözünü deyəcəkdir? Yəni sizin kimi qatil rejim rəhbəri olan yerdə qanun heç vaxt sözünü deməyəcək və bütün qalibiyyətlər, bütün uğurlar mübarizədən keçir. Mən sonunu düşünmürəm. Uğur olmaya da bilər, biz qalib qanuna, biz yox. Qalib gəlməyə də bilər və biz ölə də bilərik. Amma mənim insan olaraq haqqım uğrunda sona qədər gedəcəm və biz öləndə də bütün dünya biləcək ki, Əlin Ağıyev də, İlham Əliyev də, İrakli də, İvanişvili də qatildir, cəllatdır. Zaten siz bunu edirsiniz. Mənim haqqımdır. Mənim ailə başçım ailəsinin başında olmalıdır. Ay İlham Əliyev. Ay Əlin Ağıyev, evinizdən xəbəriniz varmı? Yəni ailə başçısı ailənin başı deməkdir də. Uşaq atasıyla böyüməlidir. Nəyə görə mənim uşağım belə bir vəziyyətdə böyüməlidir? Bu biz cinayətkar deyilik ki. Siz bizi cinayətkar damğası vurursunuz da. Siz bizi cinayətkar kimi istəyirsiniz dama salasınız, istəyirsiniz səsimizi boğasınız. Mümkün deyil. Nə qədər yaşayıram səsimi çatdıracağım. Nə qədər yaşayıram etiraz edəcəm. İstəyir sonu ölüm olsun. İstəyir sonu nə olursa olsun. Və Əlin Ağıyev, İlham Əliyev, bu yolun sonu yoxdur. Torba tikməyə məşğul olmayın. Kişi torba hazırlamaz. Kişi ölkə idarə eləyər. İlham Əliyev, kişi ölkəni idarə eləyər. Kişi sənsə dayan. Özünə hörmət edirsənsə dayan. Kişi olsaydın, qızına sahib çıxardın da sən. Qızını nəvə kimi təqdim edəməzdin. Sən öz qızına adını verə bilmirsənsə, sən ölkədə mənim haqlarıma nə sahib çıxacaqsan? Azərbaycan xalqının haqqına nə sahib çıxacaqdır? Sən öz qızını nəvə adında yetimxanadan götürüb humanistlik göstərirsiniz. Sən yetimxanadan uşaq götürərsən, ay kişi. Sən yetimxanadan uşaq götürürsənsə, Azərbaycan uşaqlarını niyə yetim qoymusan, ay kişi? Kişisən, nəsən? Sən kişisənsə mənim uşağım niyə dədəsiz böyüyür? Niyə yetimdir? Sual verirəm də. Sən yetimxanadakına götürüb Emini dədə eləmisənsə, Leylanı ana eləmisənsə, haqqın var da vətəndaş olaraq sual verirəm. Sən belə kişisən, humanistsən, mərhəmətlisən, vicdanlısan, yetimxanaya gedirsən, uşaq evindən, detdomdan uşaq götürmüsən də Əminə ağalarılarmı? Ailə dağıdılarmı? Uşaq başsız qala bilərmi? Niyə? Əfqan Sadıqov jurnalist olubdu, jurnalistdir, adam tənqid edibdi, adam yazıbdı, adam rejimin etdiklərini deyibdi, adam rejimin Əliyevin təyinatlarını tənqid edib, Əlin Ağıyevi tənqid edib, korrupsiyasından danışıb. Yəni siz çıxış yolunu öldürməkdə, həbsdə, dağıtmaqda, zorlamaqda, baş kəsməkdə mi görürsünüz? Budur mu çıxış yolu? Nə vaxtı qanun aile olacaq? Nə vaxtı qanun sözünü deyəcəkdir? Yəni sizin kimi qatil rejim rəhbəri olan yerdə qanun heç vaxt sözünü deməyəcək və bütün qalibiyyətlər, bütün uğurlar mübarizədən keçir. Mən sonunu düşünmürəm. Uğur olmaya da bilər, biz qalib qanuna, biz yox. Qalib gəlməyə də bilər və biz ölə də bilərik. Amma mənim insan olaraq haqqım uğrunda sona qədər gedəcəm və biz öləndə də bütün dünya biləcək ki, Əlin Ağıyev də, İlham Əliyev də, İrakli də, İvanişvili də qatildir, cəllatdır. Zaten siz bunu edirsiniz. Mənim haqqımdır. Mənim ailə başçım ailəsinin başında olmalıdır. Ay İlham Əliyev. Ay Əlin Ağıyev, evinizdən xəbəriniz varmı? Yəni ailə başçısı ailənin başı deməkdir də. Uşaq atasıyla böyüməlidir. Nəyə görə mənim uşağım belə bir vəziyyətdə böyüməlidir? Bu biz cinayətkar deyilik ki. Siz bizi cinayətkar damğası vurursunuz da. Siz bizi cinayətkar kimi istəyirsiniz dama salasınız, istəyirsiniz səsimizi boğasınız. Mümkün deyil. Nə qədər yaşayıram səsimi çatdıracağım. Nə qədər yaşayıram etiraz edəcəm. İstəyir sonu ölüm olsun. İstəyir sonu nə olursa olsun. Və Əlin Ağıyev,
İlham Əliyev, bu yolun sonu yoxdur. Torba tikməyə məşğul olmayın. Kişi torba hazırlamaz. Kişi ölkə idarə eləyər. İlham Əliyev, kişi ölkəni idarə eləyər. Kişi sənsə dayan. Özünə hörmət edirsənsə dayan. Kişi olsaydın, qızına sahib çıxardın da sən. Qızını nəvə kimi təqdim edəməzdin. Sən öz qızına adını verə bilmirsənsə, sən ölkədə mənim haqlarıma nə sahib çıxacaqsan? Azərbaycan xalqının haqqına nə sahib çıxacaqdır? Sən öz qızını nəvə adında yetimxanadan götürüb humanistlik göstərirsiniz. Sən yetimxanadan uşaq götürərsən, ay kişi. Sən yetimxanadan uşaq götürürsənsə, Azərbaycan uşaqlarını niyə yetim qoymusan, ay kişi? Kişisən, nəsən? Sən kişisənsə, mənim uşağım niyə dədəsiz böyüyür? Niyə yetimdir? Sual verirəm də. Sən yetimxanadakına götürüb Emini dədə eləmisənsə, Leylanı ana eləmisənsə, haqqın var da vətəndaş olaraq sual verirəm. Sən belə kişisən, humanistsən, mərhəmətlisən, vicdanlısan, yetimxanaya gedirsən, uşaq evindən, detdomdan uşaq götürmüsən də Əminə ağalarım.